geldim, ana kimi xahiş edildim ki, ay prezidentim, elə bir Zərifə xanım gəlib qapına, ana kimi gəlmişəm, qapına dilənməyə gəlmişəm, ben niyə eşitmədim biz anaların səsini, ay oğul, ben buna nə deyirlər, bir patron tapılmayan, ağır sübutu olmayan, 15 il iş uşaqlara verərlər mi, 18 il iş verərlər mi, ay bunu Allah götürməsin, Allah götürməsin. Tərtər analarım, Gəncə analarım, Nardaran hadisəsi. Bura nə deyirlər? Batırın kışkırın. Kışkırın, kışkırın. Kışkırın, kışkırın. Ay oğul, devlet benim devletimdir. Devlet benim devletimdir. Prezident benim prezidentimdir. Ben vətənin daşıyam. Ben vətənin daşıyam ama anayam. Ama anayam. Ben prezidentime deyirəm ki, bir belə qanunsuz deyirəm.